Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Niyamettin Musayev Flora Kerimova'nın dodağından öpüb. Referans Az'ın məlumatına görə ATV telekanalında yayımlanan Zaharla Günaydın verilişinin qonağı olan xalq artistleri Niyamettin Musayev və Flora Kerimova gözlənilməz hərəkətləri ilə gündəmə gəliblər. Belə ki, mahnı oxuduğu sırada Niyamettin Musayev Flora Kerimovaya yaxınlaşaraq onu dodağından öpüb. Həmin fotonu təqdim edirik.